Bəzən işimizi yüngülləşdirmək üçün kreditə əl atırıq. Kreditlə ev alırıq, kreditlə maşın alırıq, kreditə pul götürürük. Amma geyim alanda işimiz çətinləşir, çünki geyimi nağd almalıyıq. Despina isə bu çətinliyi aradan götürüb. Gördüyünüz bu kartlar vasitəsilə Despinadan istədiyiniz məbləğdə geyimi 3 ay faizsiz kreditlə əldə edə bilərsiniz. Kartları isə Despinaya yaxınlaşırsınız, ödənişsiz götürürsünüz.